Ölkəmizdə həyata keçirilən özünəməşğulluq layihəsi az təminatlı ailələrin fərdi təsərrüfatlarını, fərdi bizneslərini qurmaqla məşğulluğun təmin olunmasına, gəlirlərini artırmalarına, həmçinin kiçik və orta sahibkarlığın inkişafına xidmət edir. Ötən il Samuqda bu proqrama 122 nəfər işsiz və iş axtaran vətəndaş cəlb olunub. Samuq rayonunda 2019-cu ildə özünə məşğulluq proqramına cəlb edilən 122 nəfərdən 117-nin biznes layihələri keçərli olub. Onlardan 74 nəfəri kənd təsərrüfatı, 43 nəfəri xidmət və istehsal sahələri üzrə aktivlərlə təmin edilib. Proqrama qoşulanlardan biri də uzun illərdir ki, saç ustası kimi fəaliyyət göstərən Gülnarə Quliyevadır. Şəxsi gözəllik salonu üçün bütün aktivlərlə təmin olunan Gülnarə hazırda öz sevimli peşəsi ilə əhaliyə xidmət göstərir. Belə qərara gəldim ki, özümün salonum olsun. Buna da maddi imkanım olmadığına görə məşğulluq mərkəzinə müraciət elədim. Orada 2018-də müraciət elədim. Bütün təlimlərdən keçdikdən sonra 2019-da bizi bütün bu avadanlıqlarla təmin elədilər. Artıq bir ildən artıq da salonumuz fəaliyyət göstərir. Kifayət qədər müştərilərimiz var. Oradan gələn gəlirlə də ailəmi dolandırıram. Ötən il Samuq rayonunda özünə məşğulluq proqramına qoşulanlar əsasən şəhid və az təminatlı ailələrin üzvləri, əlillər, müharibə iştirakçılardır. Xüsusən cəza çəkmə müəssisələrindən azadlığa buraxılan şəxslərin belə bir proqrama cəlb olunmaları onların cəmiyyətə inteqrasiyası baxımından xüsusi əhəmiyyət kəsb edir. Samuq rayonunda özünə məşğulluq proqramına qoşulanlardan biri də əvvəllər məhkum olunan Kamran Mehdiyevdir. O 2019-cu ildə təlimləri uğurla başa vurduqdan sonra kiçik ailə biznes təsərrüfatını yaratmaq məqsədi ilə dövlət tərəfindən 22 baş keçi ilə təmin olunmuşdur. Ailədə 5 nəfəriyik. Hal-hazırda heç birimiz işləmirik. Evladım bir əsgərlikdədir. İkisi hələ məktəb oxuyur. Ailə vəziyyətimiz pisdir. Yəni bunu bizə verməkdə, yəni biz bununla gələcəyə inşallah dolanışımızı bununla təmin eləyə bilərik. 2019-da verildi. Çox razıyam. Hal-hazırda 4-5 dənə bala var. Gələcəkdə inşallah öbürlər də artım verəcək. Getdikcə inkişaf edəcək. Təsərrüfatımı böyüdəcəm. Samuq aqrar rayonu olduğundan özünə məşğulluq proqramına qoşulanların böyük əksəriyyəti kənd təsərrüfatı aktivlərlə təmin olunurlar. Hazırda bu üçün proqrama qoşulmaq məqsədi ilə müraciət edənlərin sənədləri və sosial vəziyyəti araşdırılır. Xalik Qurbanlı, Mənsur Həsənov, Sədan Zeynalov, Tural Qurbanov, xəbərlər.